Məktəblərdə, məktəbli uşaqlar arasında zorakılığın qarşısını almaq üçün, negatif halların qarşısını almaq üçün nələr etmək olar? Birinci növbədə mən təklif edərdim ki, Azərbaycanda ümumilikdə internet resursları üzərində nəzarət gücləndirilsin. Yəni, hər bir uşaq məktəbli istədiyi bir səhifəyə girə bilməsin, oyun oynaya bilməsin. Əgər kimsə girmək istəyirsə, böyükdürsə, 18 yaşından yuxarı sualı verilir və o da bir dəfə deyək ki, özünün pasport danlarını əlavə edəndən sonra artıq ona icazə verilir. Dünyanın müxtəlif ölkələrində bu cür qadağalar var, xüsusən də müsəlman ölkələrində. Amma bugün bizdə istənilən uşaqlar əllərində smartfon, oyun oynayırlar, zorakılıq səhnələrinə baxırlar, hətta pornografiyaya belə baxırlar. Və bunun qarşısını almağın başqa yolu nə var ki? İndi Azərbaycanda da bir çox proqramlar hazırlanıb və yaxud Microsoft'un, digər dünya IT qatlarının hazırladığı və valideynin nəzarəti ilə həyata keçirilən proqram təminatı var. Amma indi siz sorğu keçirin, görün nə qədər valideyn öz uşağının telefonuna, kompüterinə o proqramı yükləyib və orada şifrələmə aparıb ki, o hansı kontentlərə, məzmunlara baxa bilər. Ona görə də bu həm valideynin nəzarəti, həm də məktəblərdə bu cür qadağalar təşkil olunmalıdır.